NATO Rusiyanın artan nüvə hədələri fonunda illik nüvə təliminə bazar ertəsi başlayacaq. Avropa İttifaqı isə baş katibi Mark Rutte Londonda Böyük Britaniyanın baş naziri Keir Starmer və Ukrayna prezidenti Volodymyr Zelenski ilə görüşündən sonra bununla bağlı açıqlama verib. Mark Rutte vurğulayıb ki, təlim 2 həftə davam edəcək. NATO rəsmisinin sözlərinə görə Belçika və Hollandiyanın ev sahibliyi etdiyi Steadfast Noon təlimində 13 ölkədən təxminən 2000 şəxsiyyət 60 təyyarə cəlb olunacaq. Təlimdə F-35A döyüş təyyarələri və B-52 bombardımançı təyyarələri də iştirak edəcək.